Yaddan çıxmaz ana dilim, doğransam da dilim dilim. Bugün bütün dünyada Beynəlxalq Ana Dili Günü kimi qeyd olunur. Hər bir millətin varlığının mühüm amillərindən biri olan ana dili heç vaxt yaddan çıxmayan, unudulmayan qürur mənbəyidir. Tarix boyu başı bəlalar çəkmiş Azərbaycan xalqı zaman zaman əzilsə, repressiyalara məruz qalsa da öz ana dilini qoruyub saxlaya bilib. Bu fikirlər Şəki şəhər 12 saylı tam orta məktəbdə keçirilən tədbirdə səsləndirilib. Çıxış edənlər ana dilinin hər tərəfli inkişafı, beynəlxalq münasibətlər sisteminə yol tapması və s. məsələlərə toxunublar. Ana dilinə həsr olunmuş şeirlər səsləndirilib. Eyni zamanda ana dilimizdə qarşılığı olan sözlər əvəzinə başqa dillərdən götürülmə sözlərinin istifadəsinə dair səhnəciklər göstərilib. Beynəlxalq Ana Dili Gününün qeyd edilməsi ana dilini qorumaq, hər bir ölkənin ictimai-siyasi həyatında doğma dilin rolunu artırmaq məqsəd daşıyır.